Zəngəzur mahalı, Qubadlı, Göyərcik kəndi. Bu torpaqlar hər zaman mərdliyi, ziyallığı və bərəkəti ilə seçilib. Elə Mehdi Qasımoğlu Mehdiyev kimi. 1934-cü ildə Göyərcikdə dünyaya göz açan Mehdi həyatını doğma torpağa bağlamışdı. O sadə bir kəndli yox, öz işinin vurğunu olan bir alim agronom idi. 1956-cı ildə Ağdam Kənd Təsərrüfatı Texnikumunu fərqlənmə ilə bitirib. Gəncə Kənd Təsərrüfatı İnstitutunda elmin sirlərinə yiyələndi. Lakin Mehdi Mehdiyevi xalqına sevdirən yalnız diplomları değildi. O elin ağsaqqalı, xalqın güvənc yeri idi. 1965-ci ildən rəhbərlik etdiyi Şəfəq kolxozu onun əməyi ilə çiçəklənmişdi. O, deputat icra komitəsinin sədri kimi yox, bir doğma oğul kimi hər kəsin yardımına qaçırdı. Ancaq 1980-ci illərin sonu qara buludlar Qubadlının üzərini kəsir. Erməni daşnaqlarının Gorustan uzanan qanlı əlləri Eyvazlı, Davudlu və Qədli kəndlərinə yönəlir. Mehdi Mehdiyev isə ön cəbhədə idi, həm rəhbər, həm də sipər kimi. 1989-cu il 28 noyabr. Bir millətin tarixinə qanlı hərflərlə yazılan o gün. Davudlu kəndində əhaliyə ürək-dirək verib qaydarkən qurulan namərd pusqusu. Qaçay Ələkbərov və Telman Hümbətəliyev şəhid olur. Mehdi müəllim isə girov götürülür. 4 ay davam edən vəhşi işgəncələr onun iradəsini sındıra bilmir. O, şəhadətə yüksələrək İmamzadə qəbirstanlığında ilk məşəli yandırır. Atanın qanı yerdə qala bilməzdi. 1961-ci il mayın 7-sində doğulmuş Bəhmən Mehdiyev üçün artıq həyat 2 yerə bölünmüşdü. Atasının şəhadətindən əvvəl və sonra. Bəhmən də atası kimi ziyalı idi. Xankəndi Pedaqoji İnstitutunu bitirib doğma Göyərcikdə müəllimlik edirdi. Şagirdlərinə vətən sevgisindən danışan gənc müəllim 1989-cu ildə atasının vəhşicəsinə qətlindən sonra bir qərar verdi. Vətəni qorumayanın vətən haqqında danışmağa haqqı yoxdur. O, əlindəki qələmi silaha dəyişdi. Müəllimlik kürsüsündən enib Qubadlı rayon polis şöbəsinin sıralarına qatıldı. Bu sadəcə bir peşə dəyişikliyi deyil, bir intiqam və şərəf anı idi. Bəhmən Mehdiyev iştirak etdiyi hər bir əməliyyatda fərqlənirdi. Qorxu nədir bilməyən bu gənc, Daxili İşlər Nazirliyinin əla xidmətə görə döş nişanına layiq görüldü. Amma onun ən böyük mükafatı düşməndən alınan hər qarış torpaq, hər qisas anı idi. Təqvim 1992-ci ilin 26 oktyabrını göstərirdi. Topağac yüksəkliyi uğrunda şiddətli döyüşlər gedirdi. Bəhmən Mehdiyev bilirdi ki, bu yüksəklik Qubadlının namusudur, qeyrətidir. O son nəfəsinə qədər vuruşdu. Sanki atası Mehdi Mehdiyevin ruhu onunla idi. Güllələr yağış kimi yağsa da,
Bəhmən geri çəkilmədi. O gün Topağac zirvəsi bir qəhrəmanın son mənzilinə, həm də əbədiyyətə keçid nöqtəsinə çevrildi. Bəhmən Mehdiyev 31 yaşında qəhrəmancasına şəhid oldu və vəsiyyətinə sadiq qalaraq atasının yanında İmamzadə qəbirstanlığında torpağa tapşırıldı. Ata və oğul çiyin-çiyinə eyni məzarlıqda vətən keşiyinə durdular. Vətən öz qəhrəmanlarını unutmur. Onların xatirəsini hər zaman uca tutur. Bugün azad nəfəs alan Qubadlıda şəhidlərimizin ruhu şaddır. Qubadlı rayon icra hakimiyyətinin başçısı cənab Malik İsaqovun tapşırığı və yaxından köməkliyi ilə rayonun kənd və qəbirstanlıqlarında mühüm addımlar atılmışdır. Mənfur düşmən tərəfindən vəhşicəsinə dağıdılmış şəhidlərimizin məzarları dövlətimizin diqqəti sayəsində yenidən tam bərpa olunub. Bu mənəvi borcun yerinə yetirilməsi çərçivəsində Bəhmən Mehdiyev, Mehdi Mehdiyev, Telman Hümmətəliyev və Qaçay Ələkbərovun qəbrüstü abidələri də yenidən ucaldılmışdır. Bugün onların məzarı üzərində dalğalanan üsrəngli bayrağımız həm bir vəfa borcu, həm də əbədi qələbəmizin rəmzidir. Daşlara həkk olunan bu adlar təkcə keçmişimizin yox, gələcək nəsillərin ant yeridir. Bugün şəhid Bəhmən Mehdiyevin 65 yaşı tamam olur. O fiziki olaraq aramızda olmasa da adı vətən torpağına, xalqın yaddaşına həkk olunub. Ölümündən sonra layiq görüldüyü vətən uğrunda medalı onun qısa, lakin şərəfli ömür yolunun rəmzidir. Bəhmən müəllimin şagirdləri bugün azad Qubadlıda gəzir. Atası Mehdi Mehdiyevin uğrunda can verdiyi o kəndlər bugün azaddır. Onların tökülən qanı boşa getmədi. 44 günlük zəfər yürüyüşündə bizim hər bir əskərimizin ruhunda bir Bəhmən, bir Mehdi döyüşürdü. Ruhunuz şad olsun. Böyük xalqın böyük övladları. Siz ölmədiniz. Çünki xatırlananlar və unudulmayanlar əbədi yaşayırlar. 65 illik yubileyin mübarək. Cənab müəllim, 65 illik yubileyin mübarək. Qəhrəman polis, vətən sizinlə qürur duyur.